Bismillahirrahmanirrahim. Assalamu alaikum, hörmətli körülmələr. İstiqlal gündəlik xəbərlərini görüşün, onlarını qızğın qarşı alımız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtifidəki ən mühim xəbərlərini huzurunla xüsulümüz. Qeynəm sizdə qıtınlar, ekranımızda bolsun. İtaliya saxçı bonkit səbəblik Xitay bilən birləşmə çarlaşını toxtatdı. İtaliya Xitayının İtaliyada qanunsuz qurğan atılmış çətəl saxçı bonkiti səbəblik İtaliya zeminində Xitay saxçıları bilən İtaliya saxçılarının birləşmə çarlab təkşürüş kilişimini toxtatdı. Amerika avazının xəbirdə bildirilişçə, İtaliya İçki İşlər Ministeri Matteo Piantosi 19. dekabrdiki axbarat elan qilish yığınıda qılğan sözdə İtaliya hükümetinin İtaliya saxçıları bilən Xitay saxçılarının birləşmə çarlaş hərəkətini axırlaşdırışını qərar qılğanlığını bildirgən. Xəbərdə qeyd qılınışçə, Xitay dairələri hazırgaça atılmış çətəl saxçı punkti məsələsində xalqara cəmiyyətinin əyibləşlərini qət irət qılıb, bu mərkəzlərinin pidailər tərəfindən qurulub başqurulduğanlığını, bunun məqsidi Xitay puxralarını virus yuqumidan müdafiə qilish və başqa mülazimətlər üçün qurulğanlığını dəva qılıb gəlgən. Reuters agentliqi düşənbə günü Xitayının İtaliyadakı baş elçixanasına berib, atılmış çətəl saxçı punkti bilən münasibətlik fikir bayan qilishini tələb qılğan bolsunmu, biroq Xitay elçixana xadimləri muxbirinin sualığı cavab vermegan. Qoğduğuçi muhafizəçilər təşkilatının körüstüşçə 14 dövlət hökuməti Xitayının çətəl saxçı punktlərini təkşürüşkə başlayan bolub, məzkur təşkilat yana Xitayının İspaniya, Serbiya və Mozambikdə qanunsuz təsis qılğan çətəl saxçı punktlərinin gumandarlarını Xitayga qaytib ketishkə məsləhət beriş hərəkətiga qatnashqanlıqqa aid paketlərini tapqanlıqını aytqan. Qoğduğuçi muhafizəçilər təşkilatı 7 noyabr yazın bayonot elan qılıb, Avstriya, Çex, Germaniya, İrlandiya, İtaliya, Portugaliya, İspaniya, Şvetsiya, Gollandiya və Angliya qatırlıq 14 dövlət hökumətinin allıqacan Xitayının çətəldə qanunsuz qurub çıqqan çətəl saxçı punktlərini təkşürüşkə başlayğanlıqını Kanada, Çili, Nigeriya və Amerika qatırlıq dövlətlərinin təkşürüvatqanlıqını bildirgən idi. Bunun içindəki bir qancı dövlət çətəlliklərinin öz zeminində qanun icra qılsa bolmaydığanlıqını çətəl vəkillərinin yerlik və xalqara qanunlarga riayi qilishi kerakligini körsətgən. Gollandiya bilən İrlandiya Xitaydan atılmış çətəl saxçı punktlərini taqashin tələb qılğan idi. Qoğduğuçi muhafizəçilər təşkilatı yana demokratik dövlətlərdəki hökumətlərini Xitayının dövlət halqığan bastırış taktikisi və münasib turlarını təkşürüşkə xətər astıdakı məhəllələr haqqında yetərlik dokulat biriş və qoğdaş mexanizmi ornatıb, yerlik saxçılarının xalq duç kilidigan təhdidini düşünüşüge kapalatlıq qilishqa, cümlədən təhdid seliş yaki təhdid selişqi yardan biriş gumanı bar kişilərgə qaratqan caza və vizi çəkilməsini yoluq qoyuşqı çaqırgan idi. Amerika bilən Yevropa Xitayga qarşı siyasi maslaşdırışını küçəytdi. Amerika bilən Yevropa Xitayga qarşı siyasi maslaşdırışını küçəytgən bir payitdə, Xi Jinping Germaniya prezidentiga telefon qılğan bolub, söhbətdə Germaniya tərəfini üçüncü tərəfinin kontrolluqığı ötüb getməsliki çağırğan. Amerika avazının xəbirdə bildirilişçə, Xi Jinping 20 dekabr Germaniya prezidenti Frank-Walter Steinmeier bilən telefon söhbəti qılıb, Xitayının Germaniyadan məbləğ siliş mühiti və Yevropa İttifaqının strategiyasidə özgəçilikni saqlaşını ümid qıldığanlıqını bildirgən. Növbətdə Amerikanın yetəkçiligində Germaniya və Yevropa İttifaqı Xitayğa bolğan hoşyarlıqni östürgən bolub, Xi Jinpingning bu hərəkəti Yevropa İttifaqının tədrici parçalanışı, heç bolmaganda Yevropa İttifaqını iqtisadi cəhətdə Xitayğa bağlaşqa urunuş deb qaralğan. Xitay Taşqı İşlər Ministerliği elan qılğan bayonotda deyilishçə, Xi Jinping telefon söhbətində keyingi bosqichda Xitay-Germaniya münasibətinin taraqqiyatı toğrisida 3 xil təklifni oturğa qoyğan. Təklifdə Germaniyanın Germaniyaga məbləğ salğan Xitay şirkətlərini adil, uçuq aşkara kəmsitişkə uçurmaydığan sodi mühiti bilən təminləşni ümid qılğan. Xi Jinping yana Yevropa İttifaqından Xitay-Yevropa münasibətinin üçüncü tərəfkə biqinməsliqi və kontrolluqıda bolmaslıqını ümid qılğan. Bildirilishçə, Germaniya hökuməti bilən Xitay arasında ixtilaf yüz bergan bolub, bu ixtilaf Xitayğa özək işləb çıxırış şirkətini çəkləş məsələsində başlanğan. Germaniya başqurğuçu jurnalının bildirilishçə, Habik Hamburg portını Xitayğa setişini çəkləşdə məğlub bolğandan kən, Elmos şirkətinin özək işləb çıxırış hüququnu Xitayğa setişini çəkləşkə tirişqan. Amerika avazının 21 oktyabrdəki xəbərdə bildirilishçə, Xitay Kompartiyası iqtidarçılığındakı toş şirkəti Zhongyuan Guruhinin Hamburg portının payını setib eləşi məsələsi Germaniyada əndişi qozğan. Sodi sahəsidəkilər Xitayının sodi və məbləğigə həddidən ziyadə tayinish nəticəsində Xitayının Germaniyadan texniki paydığı erişib eləşidən ənsirgən.
Bu meselede Germaniya hükümeti içinde fikir okşamaslıkları bar bolsa mı, ama öktikilerinin karşılığı küçüyüşke başlayan idi. Amerika bilen Avrupa Xitayga karşı siyasi maslaştırışını küçeytken bir payda, Xitay Germaniyanı kolga keltirişi arkalık Amerika bilen Avrupa İttifakı'nın Xitayga karşı ittifakını parçalaş garızı da bolgan. Amerika Soti Xitay şirketinin arzını ret kıldı. Amerika Federatif Arziyet İşleri Soti 20 dekabr Xitay Telegraf şirketinin arzını ret kıldı. Amerika Avazı'nın bugünkü haberde bildirilişçe, Washington'daki Federatif Narazılık Arız İşleri Soti'nin 3 sotçı heyeti, Xitay Telegrafi Amerika Kıtası şirketinin bu yıl 1. ayda Amerika Federatif Haberleşiş Komiteti elan kılgan soti çeklemesi hakkıdaki arzını ret kılgan. Amerika Federasiya Haberleşiş Komitetinin reisi Jessica Rosenworcel, sotning Federatif Haberleşiş Komitetinin fikrini saklap kılış üçün çıkargan kararını maktab, bu karar devlet bihatarlık organlarının teklifiga asasen çıkarıldı. Teklifte Xitay Telegraf şirketinin Amerika'daki ticaretini Xitay Kompartiyası kollagan. Xitay Kompartiyası kollagan tor hareketi Xitay'ni nurgun fırsatlar bilen temelledi deb karaydı. Bu fırsatlar iqtisadi casusluk, buzgunçılık ve Amerika alaqısını xata yo'lunishga yetaklashni öz ichiga oladi degan. Onun da başka Amerika Federatif Haberleşiş Komiteti yana Xitay Birleşme Haberleşiş Şirketi, Xitay Telegraf Şirketi, Tinch Okean Tori Şirketi ve onun Amerika'daki karmaqi Comnet USA LLC'nin ticaret icazatnamesini bekar kılgan. Bu telegraf şirketlerinin bazıları Amerika'da uzun yıl ticaret kılgan şirketler iken. Taşqorğan aerodromi işqa kirishtirildi. Xitay yaqinqi yillardan beri Sharq Turkistonni Xitoylashtirish planini hassalab kuchaytirayotgan bo'lib, Sharq Turkistondagi havo va quruqlik qatnashini ravonlashtirmoqda. Jumladan Xitay Taşqorğan nahisidagi Pamir egizligiga selingan aerodrom qurilishini puttirgan bo'lib, Xitoylarni Sharq Turkistonga ko'chirib kelish qadamini texamot tezlatgan. Xinhua to'rining xabar qilishicha Taşqorğandagi aerodrom qurilishi puttgan bo'lib, Xitay Janub Avasiya shirkati 23 dekabr xabarda bildirilishicha Qashqar viloyati Taşqorğan nahisi Aqtam bozoriga joylashgan Taşqorğan aerodromining qurilishini plandan burun puttirgan bo'lib, mazkur aerodrom Sharq Turkistondagi egizlikka joylashgan ikki aerodromning biri bo'lib, dengiz yuzidan 4000 metr egizlikda ekan. Yana biri Eli daryosi vodiysidagi Mong'ulko'ra nahisiga joylashgan bo'lib, dengiz yuzidan 2000 metr egizlikda ekan. Bildirilishicha Xitay Taşqorğan aerodromi qurilishiga 2020 yil 26 aprel ul selishga boshlagan bo'lib, Xitay Avasiya boshqarish idorasi va atalmış Uyg'ur avtonom rayonining 13-chi 5 yillik planidagi asoslik aerodrom qurilish turining biri ekan. Aerodromga 1 milliard 630 million yuan mablag' selingan. Yer ko'lami 230.14 gektar bo'lib, har yili 160 ming yo'lovchi, 400 tonna yuk va pochta yo'llanmasi tashiy oladigan 1900 aeroplan uchib qo'na oladigan qilib loyihalangan. Kuzatuvchilar Qashqar viloyatidagi Toshqo'rg'on nahisining Tojikiston, Afg'oniston va Pokiston bilan chegaralanganligini, jo'g'rafiyalik o'rnining intayin muhimligini, Xitoyning bu havo yo'li orqali oqqun Xitoylarni Sharq Turkistonga ko'chirish va u yerning boyliklarini texmo keng ko'lamda bulashni maqsad qilganligini bildirishmoqda. Hindiston Xitoy chegarasiga texmo ko'p askar o'rinlashtirganligini e'lon qildi. Hindiston tashqi ishlar ministri Subrahmanyam Jayshankar Xitoy bilan jiddiylik kaskirlashayotgan talash-tortishliq chegara rayoniga texmo ko'p askar o'rinlashtirganligini e'lon qildi. Turkiya Avazi radiosi xabarida bildirilishicha, Hindiston tashqi ishlar ministri Jayshankar matbuotlarga Xitoy bilan bo'lgan jiddiylik to'g'risida bayonot berdi. Jayshankar ikki davlat o'rtasidagi talash-tortishliq Arunachal Pradesh o'lkasiga tabi chegara rayonida harbiy mavjudligini eng yuqori saviyaga chiqarganligini ta'kidlab, bugün Hindistan armiyesi Çigradaki ilgiri asker o'rinlashtirilmagan bazı rayonlarga mu asker o'rinlashtirdi dedi. Jayshankar Xitoyning Çigra rayonida öz beshimchilik bilan hokimiyat o'zgartishiga qat'iy yo'l qo'ymaydiganliklarini ta'kidladi. İki devlet o'rtasida 9 dekabr eniqsiz Çigra liniyasi bo'lgan kontrol qilish liniyasida to'qunish yuz bergan va ikki tarafdan askarlarning yorilish hodisasi ko'rilgan bo'lib, vaqa yuz berib 3 kun o'tgandan keyin xabarlar taratqularga oshkorlangan va har ikki davlat tarafidan e'tirof qilingan edi. Sharq Turkiston Hindiston o'rtasidagi Himalaya tog'i bilan qo'rshalgan bu liniya har ikki taraf o'rtasidagi egilik huquqi majrosini keltirib chiqarmoqda. Daryo, ko'l, muz cho'qqilari va qorliq tog' cho'qqilarini o'z ichiga olgan 3500 kilometrlik chegara har ikki taraf o'rtasida davomli to'qunishlarga sabab bo'lib kelmoqda.
Xitay Janubi Tibet deb ataydigan Hindistanning Arunachal Pradesh o'lkasiga qarashli 90 ming kvadrat kilometrlik joyning o'ziga tabiiy ekanligini ilgari surib kelmoqda. Hindiston bo'lsa, Oqsaychin egizligini o'z ichiga olgan 38 ming kvadrat kilometrlik yerning Xitay tomonidan ishg'ol qilinganligini ilgari surmoqda. Taraflar uzun yillardan buyon egalik huquq talash tartishlarini hal qila olmay kelmoqda. Türkiye'nin kızıl alma uçkuçsiz köreşçi ayroplanı dikkat kozgıdı. Dünya Türkiye'nin uçkuçsiz köreşçi ayroplanı bayraktar kızıl alma türünü yakından küzetmekte. Türkiye Avası Radyosu haberde bildirilişçe Merkezi Amerika'ya caylaşkan Mudapya Jurnali Mudapya haberleri Türkiye'nin tunca uçkuçsiz köreşçi ayroplanı bayraktar kızıl almanın sınav uçuşu doğrusudu haber verdi. Xabarda kurashchi ayroplan 10 oy ichida prototipdan tunji uchish bosqichiga o'tdi degan iboralar orqali qizil olmaning ishlab chiqarilish sur'atiga alohida ishorat qilib o'tildi. Xabarda yangi avlod uchquchsiz kurashchi ayroplan uchun ayroplanning Turkiyaning dengiz armiyasining kelgusidagi bayroqdor paroxoti TJG Anadolu'ning hamda havo armiyasining tayanch kuchi bo'lishidan umid bor degan iboralar qo'llanildi. Mudapya haberleri yine Kızıl Almanın Baykar şirketinin 10 yıldın köpürek vakitten buyan öz imkaniyetlerine tayinip terakki kıldırgan alahide türü ihkallikini eskertti. Haberde Kızıl Alman uçkuçsız uruş ayroplanının okduru tuşuş, uçuş igizliki ve sürüti qatarlıq iktidarlarına dair uçurlarına mı uğrun berildi. Amerika'nın haftalık haberler ve Forbes qatarlıq jurnalları mı aldınqı hepti Kızıl Alman türünün muvaffaqiyetige münasifetlik haberlerini tarqatkan idi. Xitoyda 2000 ga yaqin kishi Xitoy virusi bilan yuqumlandi. Xitoy Sahiya komiteti Xitoyda yaqinqi 24 soat ichida 77-si chat aldan kelganlar bo'lib, 1995 kishining Xitoy virusi bilan yuqumlanganligini, 2 kishining o'lganligini uqtirdi. Turkiya Avazi radiosi xabarida bildirilishicha, poytaxt Beijingdagi o'lim hodisasi Xitoyning 7-dekabr Xitoy virusi yuqumi tadbirlarini yengiltish usulini qo'llangandan keyin ko'rildi. Mutaxassislarning qarashicha tadbirlarning yeniklishiga ergashib, virusning texnomik kengayishiga qaramay, yuqumlanuvchilar va qazo qilguvchilar sonida ko'rinarli eshish ko'rilmasligi, yangi usulda tekshirtish majburiyatining amaldan qoldirilishi bilan tekshirtish nisbatining to'vallash ehtimolligi yuqori ekan. Ma'lumotlarga qaraganda, Beijingdagi doktorxonalar, jasadxonalar va jasad ko'ydirish o'rinlarida faoliyatlar ko'payib ketgan. Jenidan ayrılganlarning yaqin yoruqlari davlatlik va xalqaroliq matbuotlarga bergan bayonotlarida jenidan ayrılganlarning oxirgi daqiqalarda nafas qiyillashi qatorliq Xitoy virusi yuqumining ba'zi alomatlarining ko'rilganligini bildirgan. Birlashma yuqumni qo'g'dash va kontrol qilish mexanizmi 7-dekabr Xitoy virusi yuqumi tadbirlarining yangi usulini uqtirgan edi. Uqtirishda uy va ish o'rinlarini keng ko'lamlik taqish, markazlik karantin ostiga kirish ammaviy tekshirtish ve sayohat cheklamasidan voz kechishning zarurligi ta'kidlangan edi. Hurmatli ko'rmalarimiz, shuna qilib bugungi xabarlarimiz mushada oxirlashdi. Inshaalloh, atigi programimizni ko'rishguncha aman bo'lgaysizlar. Assalomu alaykum va rahmatulloh.